İfadələrinə saddələşdirir. Bu da ifadənin saddələşdirəmiz. Bunun üçün, buna köpəyətdirilmişlər bəcərisi üçün biz kəsrinin sürət və məxrəzlərini köpəyətdirilmişlər gə əcələtəmiz. A kvadrat minus 1. Biz 1-nin kvadratı deyə bilişimiz mümkün. Yəndi A kvadrat minus B kvadrat formula gə görə. A minus 1 köpəyətdirilmiş. A plus 1 deyə bilişimiz mümkün. Məxrəcı. A minus 1, A plus 1, köpəyətdirəm. İkinci kəsrinin sürətdə, bana bu ifadə A plus B-nin kvadratı gətəyim. Yəni, məxrəcini köpəyətdirəcələrə əcələtləmiz. Yəni, biz qruqlaş üsuldədən faydalanmamız. Birinci, ikdə hədlərdən A-nı tavsiyonu təşkərəyə çıxarışımız mümkün. A minus 1 olaraq tavsiyonu içədən. Keyingi iki təhədlərdən B-nı tavsiyonu təşkərəyə çıxarağımız. Yəni, hər iki eləsədən A minus 1-nı tavsiyonu təşkərəyə çıxarağımız. Tavsiyonu içədən A plus B olaraq. Şunda yıxılıb, ikinci kəsrinin məxrəcı, bana da ifadə getdiyim bu oldu. A minus B. A plus B. Yəni kəsrlərini qısqartıramız. A minus 1. A minus 1 ilə qısqaradı. A plus B. A plus B ilə qısqarı bitti, A plus B qaladı. Qalqən A plus B, mənə bu A plus B bilə qısqaradı. Nəticədə surətdə A plus 1 taxsın A minus 1 qaldı. Şunə qılıb, verilgən köpəyətində A plus 1 taxsın A minus 1 qədəyin qaldı.